Çünki probleminiz nədir xanımlar? Problemimiz kəndi hadisələri ilə əlaqədar. Uşaqlarımız 1 il 5 aydır içərdəyiz. 1 il 7 aydır içərdə yatırlar. Biz onların azadlığını tələb eləyirik. Biz istəyirik ki, onları azad eləsinlər. Əziz gün gəlir qabaqdan, yeni gəlir. Onların evdə körpə balaları var, cavan həyat yoldaşları var. Biz nə vaxta kimi günahsız balalarımızın içərdə yatmağına susmalıyıq. Biz onların azad olmağını istəyirik. Mehriban xanımdan deyirik, tələb eləyirik. Prezidentimizə müraciət eləyirik. Onlar belə sahibsiz qalan yolda qalır. Bu təzə ildə buraxsınlar. Xanım, övladlarınız eləsindən başlayaq. Övladınız hansı maddələ ittiham olunub? İki maddə ilə. 220-nin birinci maddəsi, 333-ün 313-ün də ikinci maddəsində təqsir ikər bilir. Ancaq heç bir təqsiri yoxdur, hökum verilir, 8-6 ay verilmişdir. Gəldi apellyasiya məhkəməsində 4 il 1 aya saldılar. İndi də ki, bu yollar 1 il 4 aydır bu yollarda qalmışıq. Xahiş edir, bizim uşaqlarımızı azad eləsin. 3 dənə körpə balası var, anası məhkəmə gedə-gedə rəhmətə getdi. Sabunçuda məhkəmə gedə-gedə rəhmətə getdi. Biz xahiş edirik, bizim balalarımızı, gəncə məhbuslarını azad eləsin. Bax, siz qəbullara gəlib gedirsiniz, sizə qəbullara nə deyirlər? Deyirlər, azad eləyəcəyik. Bu yaxında, yaxşı olacaq. Vəd verirlər, ancaq heç bir yaxşılıq yoxdur. Hamısı yalandır. Kimlər vəd verir? Elə prezident aparatına da gedirik, hər yerə gedirik. Yalandan vədlər verirlər. Hələ ortada heç bir şey yoxdur. Bir il yarımdır bu yollarda qalmışıq. Allah bizi bir dənə məmur qəbul eləmir. Bizim uşaqlarımızı azad eləsinlər. Biz istəyirik Fuad Ələsgərov qəbul eləsin. Rakir Qaralov qəbul eləsin. Rüstəm Musubov qəbul eləsin. Eldar Əhmədov qəbul eləsin. Bunların qəbuluna düşməyəcək. Heç birisi qəbul eləmir. Gedirlər mavinlər. Mavinlər də gəlirlər. Hər əsi bir söz deyib. Hə, gedin. Yaxşı olar, yaxşı olar, yaxşı olar. Nə yaxşı olar? Uşaq çürüyür orada. Böyrəkləri sıçat olub ucu uşağımın. Mənim komentlərdə yazırlar ki, bu şərəfsizlər komentlərdə yazırlar ki, terörist böyütmüsünüz. Niyə terörist böyütmüsünüz uşaq? Elə yazırlar. Biz terörist doğulmuyuz o uşaqlar. O uşaqlar imam evlad doğulur. Hamısı günahsızdır. Namaz qılırlar, Allaha itaət eləyirlər. Bəyəm günahdır bu. Yunisi tanıyır, mənim uşağım Yunisi tanımaq günahdır. Namaz qılmaq günahdır. Allaha itaət eləmək günahdır. Bandı terimi, mənim uşağım bir dənə qarışqanı tapdalamır. Nə terör terörist ola bilər? Göstərim. Heç bir görüntü məhkəmədə nə bir Moskvada 157 nömrəli məktəbi qutarıb oğlum, uşağım. Bax, bu... Terörist deyim, bu terörist. Heç bir əsas yoxdur. Yox, bunların heç bir günahı yoxdur. Bizim uşaqlarımız günahsızdır. Ona görə biz istəyirik ki, uşaqlarımızı azad eləsinlər. Bizim uşaqlar necə ki? Bax, bax, qurban olun, bunu qəşək çək. Bu uşaq terörist ola bilər, 157 nömrəli Moskvada orta məktəbi qutarıb, bax, qram atalarına. Nə qədər karateistdir, nə boyda medalı var. Hamısını yıxıb gətirə bilmirəm. Bu cürə uşaq terörist ola bilər. Moskvada Azərbaycanın bayrağına sarılıb, ömür boyu Azərbaycanı müdafiə edir. Baxın, valideynlər, övladlarınızın saxlanma şəraitindən razısınızmı? Yəni, həbsxana necə saxlanırlar? Həbsxana nə şərait ola bilər, qurban olun sənə. Gedib baxmışsınız, özündən vəziyyələr. Yox, içəri biz üçün buraxıb girək. Nə, övladlarınız sizlə danışanda nə deyirlər? Saxlanma şəraiti, təzyiqləri varmı? Mənim o cürə ali təhsil hüquqşünas oğlumu aparıb 5 dəfə məhkumluğu olan cinayətkərin, oğlunun, narkomanın içinə salıblar 13 nəfərin izdivac edirlər də uşaqlarımıza. Bu, mənəvi əzab verirlər mənim uşağıma. Cinayətkarların içində bir adam tapır uşaq söhbət eləyər, bir Allah gəlməsi danışır. Hamısı 5 dəfə məhkum olmuş, 10 dəfə məhkum olmuş, adam öldürmüş, oğru, banditlərin içində sarılar. O cürə ali təhsilli balamı çürüdürlər, mənən çürüdürlər orada. Əzab verirlər orada. Ana dözər ona, qurban olun sənə. Prezidentimizdən xahiş edirik. Bizim uşaqlarımızı azad eləsin. Bu yeni ildə balalarının üstünə gəlsin. O 3 dənə uşağının ahı yerdə qalmayacaq. Allahdan qorxsunlar. Yəni, düşünürsünüz ki, prezident sizi eşitsə, köməkli edəcək? Belə fikirləşirlər. Prezidentimiz deyib ki, bir işiniz olanda, bir şikayətiniz olanda mənə müraciət edin. Biz də
prezidentimizə müraciət edirik. Media vasitəsilə öz səsini. Bəli, media vasitəsilə prezidentimizə, birinci vitse prezidentimizə, Mehriban xanıma müraciət edirik. Mehriban xanım bəlkə anadır, anaları başa düşər. Anaların dərdində şərik olar. Bizim uşaqlarımız günahsızdır. Mehriban xanım. Allahın da bizim evladlarımızın günahı olsa biz onların arxasında gəlməliyik. Bizim evladımızın günahı olsa onların günahlarını çıxardıb bir əsas kimi bizim anaların gözlərinə soxarlar ki, evladın günahı budur. Bilirsiniz oğul. Ona görə də bunların dalınca gəlməsinlər. Onların heç bir günahı yoxdur. Günahları olsa biz onların haqsızlığını tələb tərəfinə gedək. Bizə qulaq assınlar, bizi dinləsinlər, köməklik eləsinlər. Biz nə qədər bu həbsxananın yollarında qalmalıyıq? İmkanımız çatmır, çatdıra bilmirik. Öydə körpə uşaqlara baxırıq, bunların məktəbləri var, bunları çatdırmaq olmur. Çox çətinlik çəkirik. Hamınız budur. Yox, əlavələr də var. Yox, başqa yerdə də var. Var, gəlirlər. Yox, gəlirlər də çatmırlar. Bizim aksiya eləməkdən məqsədimiz odur ki, biz bu aksiyanı eləməkdən məqsədimiz budur ki, biz prezidentə səsimiz çatsın. Vitse prezidentə səsimiz çatsın. Üzümü tuturam cənab prezidentə, vitse prezidentə. Əsir cinayətkarlar azadlıqda milyonlarla yığdığı pulları keflə xərcləyirlər. Amma bizim günahsız balalarımız bu gün həbslərdə çürüyür. Biz günahsız balalarımıza salafan dərmanlar daşıyırıq. Hamısı xəstədir. Hamısına həbs olunan vaxtı Gəncə şəhər baş idarədə, Nizami rayon polis idarəsində, Bakı şəhər bandadeldə bunlara o qədər işgəncə veriblər ki, indi ucu o işgəncələr artıb fəsadlarını verir. Biz vitse prezidentdən, prezidentimizdən tələb edirik, xahiş edirik, bizim bu günahsız uşaqlarımız, evlatlarımız hamısı bir nəfər kimi azad olsun. Ona görə ki, bizim evlatlarımızın bu işdə heç bir günahı yoxdur. Əsr dövlət çevrilişinə cəhd edənlər hamısı azadlıqdadır. Xahiş edirik, bu işə diqqətli baxın, öz nəzarətinizə götürün. Bu qədər acınacaqlı hal yaşayırıb. Bu valideynlər Gəncə-Bakı arasında qalıblar. Bir il, beş aydır. Biz hələ də bilmirik ki, bizim balalarımız niyə həbs olunubdur. Bu bizim balalarımız hamısı cavan uşaqlardır. Onlar hansı dövlətə zid hərəkət eləyə bilərdilər? Xeyr, deyirlər terrorda günahlandırırlar, ixtişaşda günahlandırırlar. Xeyr, Gəncədə hansı terror olubdur, hansı ixtişaş olub, heç bir şey olmayıbdır, heç ara dağılmayıbdır. Sadəcə olaraq bəzi özbaşına məmurların qurduğu oyunlar idi, bizim balalarımız bu oyunun qurbanı oldu. Əsil cinayətkarlar çöldə gəzir, azadlıqda gəzir. Əsil, orada elə bil baş idarədə polisləri yığıb hamısını öyrədirlər ki, gedin içərdə uşaqların həbs olunan uşaqların üzünə durun. Şəxsən mənim evladımın üzünə durublar. Polislər, o biri otaq məhkəmə prosesi gedən vaxtdır, o biri otaqlarda elə bil ki, mikrofonu quraşdırıblar, görək hansı polis o uşağın üzünə durub, hansı sözü deyir, biz də təkrar gedək onu deyək, təkrarçılıqla deyiblər. Bax, bunlara aydınlıq gətirmək lazımdır, bizim tələbimiz budur, bizim xahişimiz budur ki, cənab prezident, vitse prezident, bu işlərin hamısına aydınlıq gətirin, bizim evladlarımızın günahı yoxdur bu işdə. Bizim evlatlarımız deyirlər teröristdir. Terror harada olunubdur? Əsr terror Bakıda 4 günün içində yandırılan obyektlərdir. Niyə o terrorları tutmuşsunuz? Niyə Bakıda bu qədər ixtişaşlar olur, terrorlar olur? Niyə onları həbs eləmişsiniz? Amma bizim günahsız uşaqlarımızı, balalarımızı həbs eləyib. Bir il, beş aydır biz yollarda qalmışıq, məhkəmələrdə qalmışıq. Sabah bizim bir apellyasiya məhkəməmizdir, 6 nəfəri qrupun apellyasiya məhkəməsidir. Mən oğluma 18 il iş veriblər. Bir dənə başqa oğlana, evladımıza 18 il veriblər, 15 il veriblər. 18 il burada nağarıblar, bunları ölümlə, ölümə cəhddə günahlandırırlar. O maddələri, ən ağır kateqoriyalı maddələri bizim evladlarımıza yüklüblər. Orxan Babayev, üzümü tuturam sənə, səslənirəm. Respublika prokurorluğuna, siz bizim balalarımızın quyusunu belə qazdınız, ən ağır kateqoriyalı maddələri yüklədiniz bizim balalarımıza. 18 il nə deməkdir? 18 il bir igidin ömrüdür. 18 il iş alan evladın
anası rahat otura bilər. Bizə deyirlər, gedin oturun, sakit durun, yaxşı olacaqdır. Bir il, beş aydır mən heç bir yaxşılıq görmədim. Bir valideyn kimi, bir ana kimi. Biz valideynlər hamımız bir nəfər kimi tələb edirik. Bizim balalarımız azad olunmalıdır. Bu qədər saxtakarlıq, bu qədər saxta ittihamlarla irəli sürülən məhkəmə prosesində, hətta mənim oğlumun məhkəməsində onlar mənim oğluma etdikləri qeyri-qanuni saxta ittihamlar hamısı öz sübutunu tapdı ki, yalandır. Amma yenə 18 il iş oxudular. Xaqani Səmədov, sənin vicdanın necə sızlamadı? Mənim oğlumun 3 körpə balası var idi. Nətəri sızlamadı? Siz nətər vicdanınızın səsinə qulaq asmışsınız? Mən xahiş edirəm, bir ana kimi, bu valideynlər də mənim səsimə qoşulurlar. Biz xahiş edirik, bir ana kimi, hakimlərimizdən öz vicdanlarının səsinə qulaq assınlar, öz vicdanlarla hərəkət eləsinlər. Yazıqdır bu cavanlar. Cavanlarımızı məhv eləməyin, gəncliyimizi məhv eləməyin. Bizim prezident hətta özü deyir ki, gənclərə, gənclərimizi, gəncliyimizi məhv eləməyin. Çünki bəzi məmurlar gəncliyimizi məhv eləyirlər. Bu işə araşdırma getsin, bu saxtalıqlara son qoyulsun. Sizə prezidentin xəbəri yoxdur gəncə məhbuslarının günahsızlığından, səmimi deyil. Prezidentin bilmirəm, mənə o maraqlıdır ki, görəsən bizim prezidentin, vice prezidentin xəbəri varmı ki, bizim bu gəncə cavanları hamısı həbs olunubdur. 75 nəfər onu iyulla həbs olunub. 17 nəfər 3-ü iyunlar. Hətta deyirlər 2 dənə polis ölüb. Allah rəhmət eləsin polislərə. Polisləri öldürəni diri-diri tutdular, əlinə qoluna qandal bağladılar, öldürdülər. Öldürməyərdi. Öldürməyərdilər, o da deyərdi, mən kimlə gəlmişəm, kimlə getmişəm, kim öyrədibdi? Niyə bizim günahsız balalarımızı günahkar elədilər? Kim də bizim günahsız balalarımızı günahkar eləyər? Çıxsın, hər kimdirsə cavab versin. Biz əvvəl-axır cənab prezidentlə, vice prezidentlə görüşəcəyik. Mütləq, o günü mən gözləyirəm səbirsizliklə, o gün görüşəcəm mən bütün sözümü prezidentə, vice prezidentə çatdıracam, ola bilsin ki, bizim səsimizi çatdırmırlar, ola bilsin ki, vice prezident də bilmir, cənab prezident də bilmir, amma bu işə son qoyulsun, bizim uşaqlarımız azad olunsun. Qurbanov Həbib, oğluma 8 il iş veriblər, peşinədən 7 dənə statiya qoydular, 120-150 maddələrlə. Yəni ki, bu uşağın heç bir günahı yoxdur. Biz yenə də tələb eləyirik ki, bu yeni ildə hamı anadır da istəyir, balası yanında olan kimi biz də tələb eləyirik ki, bu yeni ildə bizim də uşaqlarımız yanımızda olsun. Bizim 8 il iş veriblər, bəli, indi də apellyasiyadadır. Biz hürmətlə demək istəyirik ki, yəni yaxşı baxılsın da bu işlərə. Düzgün araşdırılsın, düzgün baxılsın. Mənim oğluma 4 il 6 ay iş veriblər. Evdə 2 dənə körpə balası var, az yaşlı. Onlar hər gün ata həsrəti ilə yuxudan oyanırlar ki, onların atalarını duranda evlərində görəcəklər. Mən prezidentimizdən, vice-prezidentimiz Mehriban xanımdan müraciət edirik, xahiş edirik ki, bu işə düzgün baxılsın. Elə bir baxsınlar ki, bu uşaqların həqiqətən də bu olan cinayətdə heç birinin əlləri yoxdur. Ona görə ki, o məhkəmələrdə, saxta məhkəmələrdə göstərilər əllərində daş parçası olub, taxta olub, nə bilim, kəsici maddələr olubdur. Bunların iddiamlarında yazılıbdır. Amma bunların heç birinin sübutu yoxdur, əsası yoxdur. O sübut olmayan yerdə, əsas olmayan yerdə necə olar ki, bunları cinayətkarlar adlandırırlar. Biz də onları tələb edirik ki, siyalarımızı davam edəcəyik. Bütün aidiyyəti orqanlara qəbula gedəcəyik. Mehriban xanımın qəbuluna da gedəcəyik. Əvvəl-axır bizi qəbul edəcəklər. Sonuncu dəfə kimin qəbulunu olmuşuq? Sonuncu dəfə olmuşuq. Prezident aparatında 2 dəfədir qəbul eləmir. Ədviyyə Nazirliyində olmuşuq. Sırağa gün Respublika var, Gəncə Şəhər Apellyasiya Məhkəməsinin sədr köməkçisinin yanında qəbul olmuşuq. Da nə qədər qəbula gedək? Bizim uşaqlarımız günahsız, uşaqlarımız, balalarımız günahkar eləyirlər. Bizi yola verirlər sadəcə olaraq. Deyilə gedin, yaxşı olacaq. Nə, bir il, beş aydır yaxşı heç nə görmədik biz. Bizim günahsız balalarımızı
azad olmalıdır. Bu gəncələrin sağlığınıza qəsd edir. Gətirəcək bir tuka benzini, bir də kəpəzə də qoyacağam da ölməyəcəyəm. Bütün dünya axıra kimi gedəcək. Axıra kimi gedəcək. Saqlarımızı azad. Bu yaxınlarda bu məsələlərdə bunu dekabrın 2019-cu ildə Avropa Şurasının Assambleyasının iclasında hətta orada məruzəçi belə qeyd etdi ki, bu gəncə hadisələrində həbs olunan gənclərin hansı günahsızdır? Onların əksəriyyətinə siyasi məhbus adı veriblər. Başqa dövlət bizim uşaqlarımızın günahsızlığını deyir, amma öz dövlətimiz demir bizim uşaqlarımız günahsızlığını. Bu qədər acılacaqlı halda yaşayır. Bu qədər sadəkarın, bu qədər işgəncəbilir. Hakimlərə deyir, hakimlər deyir ki, biz yuxarı yerləşirik. Yuxarı mənim qərarım gözlürüz. Yuxarı nə desə odur. Niyə? Onların ahı yerdə qalmıyor. Kimdir bizim balalarımızın qəsrində duran? Kimdir gəncə əhalisinin qəsrində duran? Niyə gəncələri belə edirlər? Niyə gənclərini məhv edirlər? Uşaqlarımızın işi Ali Məhkəmədədir. Bizim indi işimiz Ramiz Sizayevdədir. Ramiz Sizayev, biz inanırıq ki, siz bu işə layiqincə qiymət verərsiniz. Uşaqlarımızın araşdırarsınız, görəksiniz ki, günahsızdır. Bizim balalarımızı biz oradan ancaq azad görmək istəyirik. Biz istəyirik ki, Ali Məhkəməyə gələndə bizim uşaqlarımız bizim özümüzlə gəncəyə qayıtsın. Bizim də dediyimiz budur ki, bizim uşaqlarımızın günahı yoxdur. Bizim evlatlarımızı ora yığmağından deyil. Geçsinlər, günahkarları tapsınlar. Günahsız uşaqlara zülüm verməsinlər. Uşaqların ataları danışanda uşaqlar atalarına deyir ki, ay ata, niyə gəlmirsən? Ata da deyir, yolum uzaqdır. Bəs sizin özünüzün vicdanınız ana. Bəs körpə onun da iki az yaşlı balası var. Niyə cəmaatın evini alt üst edirsiniz? Niyə gedib günahkarları tutursunuz? Bu uşaqların nə günahı var ki? Mənim övladım Ağdamlı ola ola, Gəncədə olmaya mənim oğluma gətirib 22 maddə qoyublar axırı narkotiklə. Mənim evimdə narkotik var, mənim özümün evimin ailəsi devlət adamı da hamısı. Elə iş görün ki, görəndə bilin ki, kimin evinə nə qoyursunuz? Aydınlaşdırın, araşdırın, ondan sonra başa düşün ki, biz də onu istəyirik. Yazmaq lazımdır bu maddələri bu evə. Bu adamın atası neçə il dövlətə xidmət edib, biz dövlət çörəyi yeyirik. Adam belə insafsız olmaz. Bəli, bizim də, biz ailəlikcə dövlətin qulluğunda durmuşuq, ömür boyu dövlətçiliyimizi qorumuşuq, uşaqlarım da, öz ailəmiz, nəslimiz, kökümüz, bu dövlətə qulluq eləyən adamlarıq. Budur dövlətimizin bizə verdiyi hörmət. Mənim oğlum öz ali təhsilini yarımçıq qoyub getdi Füzuli rayonunda ermənilərlə vuruşmağa, döyüşməyə, əskərliyini orada çəkdi. Budur mənim oğluma qoyduğu hörmət dövlətin. Bu nə dərəcədə düzgündür? Nə qədər bu öz başınalıq başa alıb gedəcək? Gəlirik hər bir valideynə 10 dənə polis tökürlər. Niyə Gəncədə töhmürdülər? Bəli, Gəncədə ixtişaş həmin o mitinq olanda qabaqcadan da bilirdilər. Hərə öz yaxınlarına dedi ki, gəlməyin mitinqə. Orada nəsə təxribat olacaq. Təxribat olacaq, niyə bu cəmatın evini yıxdınız? Niyə bizim balalarımızı həbs elədiniz günahsız yerə? Məhkəmələrdə vəsadətlər qaldırıq. Deyirlər ki, hansı qəbula gedirik deyib qanuna sökənlər. Hansı qanundan söz gedə bilər? Məhkəmələrdə vəsadətlər qaldırıq vəkillərimiz tərəfindən. Bir dənə vəsadət qəbul olunmur. Niyə? Əgər qanunla baxsansa, niyə vəsadəti qəbul eləmirsən? Elə vəsadəti qəbul. Da bu dərəcədə özbaşınalıq olmaz. Atanız hardadır? Soruşduqca dedim ki, atanız Bakıda işləyir. Uşaqlar axırda dilə gəldi ki, nənə biz atamızın pulunu istəmirik, atamızın özünü istəyirik, atamız gəlsin. Bunların ataları nə iş görür ki, bu hökumət üçün bunu tutub bir il mən uşağımın üzünü görmədim. 20 maddə qoysular ona, 20 maddəlik nə işi var, nə günahı var ki, günahsız uşağımız yox zindanlarda çürüyür. Oxumuyor, hələ onun məhkəməsi olur. Hələ onu saxlayıb axıra. Bir il 7 ayda orada yatır, hələ nə məhkəməsi olur, nə bir gedib gələni var, nə bir söz söhbət eləyəni var, hələ durur, hələ görür, nə qədər olar? Biz nə qədər bu yollarda qalmalıyıq, nə qədər uşaq atası qalmalıdır, cavan gəlin yoldaşı nə qədər belə qalmalıdır, ona görə biz xarş edirik. Siz medyalarınız sağ olun ki, bizi işıqlandırdınız. Biz sizin səbəbinizə çıxdınız özünə.
Çox sağ olun, sizdən çox razıyam. Sağ olun ki, bizə köməkli yerlisiniz, əziyyət çəksiniz. Yəni onunla da biz böyüklərimizdən də xahiş edirik, tələb edirik ki, bizim bu işimizə baxsınlar, bizim uşaqlarımızın işinə baxsınlar, ədalətlə yanaşsınlar, ədalətlə. Orxan Babayev kimləri, nə bilim kimlər, bu uşaqların talehlərini oynayır. Bunlar cavan uşaqlardırlar. O cürə gedib hərbi xidmətlərini keçiriblər. İki oğul böyüdürük. Sabahsı günü mən razı olaram mı bu uşaqlar gelsin, bu belə azad hökumətin xidmətində dursun, qulluğunda dursun. Heç vaxt ona heç kəs razı olmaz. 4 il, 1 ay veriblər. Lazımdır belə. Yox, ey hörmətli prezident, sən bizim dövlət başçımızsan. Siz bilmirsiniz kim biz. 1 il, 5 aydır ki, bu küçələrdə qalmışıq. Bir soruşun, bilin, deyin, görün. Ay insanlar, ay məmurlar, ay cəmaat, bu adamlar niyə küçələrə düşübdür? Siz bizlə niyə maraqlanmırsınız? Siz bizi heç YouTube-da da görmüşsünüz. Analar fəryad edir. Valla belə olmaz. Hamımız valideynik, siz də valideynsiniz. Sizin də nəvəniz var. Biz nəvələrimizə cavab verə bilmirik valla. Amin. Əli olanların bayramı, nə də bizim bayramımız qara gəlir iki ildir. Onların da bayramları görüm qara gəlsin. Mən nəvələrimi yığıb başıma bayram eləyə bilməyim. İki körpə nəvəmi, atalarını soruşurlar. Kim ki bizim uşaqlarımızı o günlərə salıb, Orxan Hacıyev, Eldar Əvə, hamısının bayramları qara gəlsin. Amin. Qara gəlsin. Amin. Bizim bayramımızı Amin. Qara eləyiblər. Günahsız uşaqlarımızın başına oyun açırlar. O boyda mənim uşağım mənlə öldürürlər türmədə. Gətirib narkomanların, alkaşların, banditlərin içinə salıblar. O cürə uşağımı. Uşaq söhbət eləməyə adam tapdı. Uşaq, o cürə uşaqları. Uşaq məndən atasını tanımır. 3 aylık qoyub gedir, uşaq indi yaş yarımındadır. Atasını tanımır. Ata deyirik, o tərəf şəkili öpür. Atanı tanımır. O bizim 4 yaşı var, deyir, nənə. Orada çoxlu polislər var, deyir. Mənim atamı qoymurlar gəlməyə. İşlədirlər orada. Nə qədər uşağa gələr, deyir. Nə qədər uşağa. Psixologiyası bozulub, deyir, hamı evinə gedir, nənə, bəs biz evimizə getməyək, bəs Mahir gəlmir, bəs Mahir haçan gəlir, mən nə cavab verim bu uşağa? Baxır, araşdırır, Allah Orxan Hacıyevin bəlasını verib, uzaqlaşdırıblar, Allah çox şükürlər olsun. O birisilərində hamısının Allah bəlasını verir, bizim ahımızı Allah yerdə qoymasın. O Türkiyədə bir qadif deyibdir ki, gəncəlilər dəniz ciblərində tank gəzdirir. Bizim uşaqlarımız bizim oğlumuzdur. Bizim uşaqlar xəbərimiz yoxdur. Nə gəzdir? Heç mənim oğlum tapanca bilmir nədir. Silah gəzdirmə qoyur, talan eləmək qoyur. Haranı yandırıb, göstər də kamera. Kör gözünlə kameranı göstər. Gör ki, mənim uşağım haranı yandırıb. Onda tut başıma uşaqlar. Heç bir yeri yandırmıyor. Heç bir şey mağazını yandırmıyor. Nə tapanca hərrəmək, nə giz-giz yazsın. Prezident harada baxır, Mehriban Əliyev hara baxır. Tələb eləyir. Nə xahiş eləmirik, nə yalvarmırıq, tələb eləyir. Kamerayla tutmuşsan, qəssin şəxdə məmur. Kameranı çıxart, gör mənim oğlum bağırıb. Neyin, buraxda durub, yaxşı niyyətdir, öz şəhəridir. Mən də olsam gedirəm, görürüm orada 5, acıb polislərdir, 5 nəfər dururuq, gəlir görək nədir. Mənim doğum deyib ki, biz nə bilək ki, kim kimi öyrədib, gedib 2 dənə polisi öldürəcəklər. Mənim uşağım hardan bilsin? 22 yaşında uşaq nə bilir? Gəncədə oluram mən. Qaşıb gizlənməliyik biz. Mən oradan gəl. Mən də qəsdən gəl. Biz neçə il, 1 il, 5 aydır nə prezidentin, nə Mehriban Əliyevin qəbuluna durur. Əlbəttə aksiya olanda girib sözümüzü deyək ki, bəlkə o aksiya ilə səsimizi eşitdi. Mənim uşağımın nə günahı var idi? Niyə tutubsan? Nəcə 2 maddədir. 2 maddəni sübut elə də, sübut elə. 5 il nəyə veribsən ona? Axıra kimdə gedəcəyik? Nəyə görə 5 il veribsən mənim oğlum? Allahdır. Olsun ona zəng eləyirlər, görün bu boş şeydəsin. Allahdır başlayır, sənin telefonundan Gəncəcə bir qadına zəng olur. Bu da deyir, mənim telefonum əlimdən, mən nömrəmi heç kimə verməmişəm. Oradan aparıb gedib, qoluna qanda salıb Gəncəyə aparıblar. Nə Gəncədə olub, mənim mitinqdə olub, mənim oğlum həmin gün Balakəndə olub, Balakənə gedib. Mənim oğlumun günahı nədir? Nə qədər iş görürsün oğlumda? 7 il. Mənim oğlumu tutub aparıblar, gətirib 15 oğlumun altına güllə qoy, qumbara qoy, 15 oğlumun altına qumbara qoyulur. Mənim yatdığım döşəyin altına bir belə nəşə qoy, mən nəşə çəkirəm. Heç nəşənin adını eşitmişəm, bilmirəm rəngi nədir. Nə rəhdə donmaq, o göydəkallı haqqı mən bilmirəm.
Mənim oğlumu da onunla günahlandırır. Ayrı bir günahı çıxmadı. Kamerada yox, telefon danışığı yox, videosu yox. Heç bir burada getirməyəsiniz. Sizlərlə nəşəyə gəlmək gübləylə. Gübləni də özü əlinlə qoydu bu metonun altına. Parmağınla göstərdi, heç aranı axtarmamış. Get oranı qaldır. Niyə demirsən oranı qaldır? Niyə ummeşovun altına qoysan onu? Ayrı yerə gizlətdən bunu. Ummeşovun altına güllə qoyulur, qumbara qoyulur. Hə, ummeşovun altına qoyulur. Döşəyin altına qoyulur. Güya biz qumbaradan üstündə yatırıq. Bunlar Allahın dostu döşəyin altına qoyulur. Deyirəm, var gördüyünüz işi, öz də polis ikisinin qaynının evi, ha, döşəyin altına qoyulur. Var elə bunu bilin də, kimin evinə qoyursunuz, hara qoyursunuz. Hər kəs də bir cürünə qoyulur. Mən özü də paltarlarımızı görün, mənim yoldaşım nə qədər şərəfsizdir ki, öz həyat yoldaşının paltarlarının içində qumbara gizlədir. Yazırlar da, yalandan yazırlar. Gör nə cür ölkədə yaşayırıq, gör nə qədər başsızlıqdır. İstintaq müddəti bitdi, iddiam haqları ilə tanış olmuşuq, hamısı absurd, absurd. Birincisi, qanunu pozan özləridir. Bir ay müddətində Zalov Cəfəri Bandateldə saxlayıblar. Orada da işgəncələr, olmayan işgəncələr veriblər və sənədlərə qol çəkdirirlər. Və evimə icazəsiz giriblər. Evdə mən olaraq ittiham haqqında yazılıb ki, evdə heç kim olmayıb, biz Cəfərin iştirakı ilə evə girmişik. Evdə axtarış aparmışıq. Evdə birincisi Cəfəri gətirməyiblər evə. Evdə mən olmuşam və mənim gözümün qabağında mənim paltarlarımın içinə qoyulubdur. Üç nənə də şahid üzünə dayanır. Nə qədər iş verirsin yoldaşınıza? Mən iş veririklə, yanvarın 7-sində məhkəmələrdə, saat 11-də Sabunçu məhkəməsində məhkəmələrdir. Biz heç kimdə, mən burdan heç kimdən xahiş eləmirəm. Mən sadəcə tələb eləyirəm ki, çıxsınlar. Yəni, bir il altı aydı biz bu küçələrdəyik, biz bu küçələri tanıyırdıq. Həm bu analar öz evlərində, qadınlar öz evlərində, mətbəxtdən başqa, həyatının qabağından başqa yer tanıyırdılar. İndi düşmüşük bu küçələrə. Bizə lazımdır bu küçələr düşəb, bunların sir-sifətini görməyimiz məcburuq. Hər həftə, bunlar bu qədər ailə Gəncədən durur, bura gəlir. Bir nəfər qəbul eləmir, bir dənə məmur çıxmır ki qabağımıza ki, sizin dərdiniz nədir? Yaxşı olacaq, gedib baxılacaq, nəyə baxırsınız siz? Niyə öz qulaqlarınızı tutmuşsunuz, eşitmirsiniz bu qədər ananın qadının səsini? Sizə niyə görə eşitmirsiniz? Nə cavab almamışsınız, Sadiq müəllim? Yox, Allah ilə məsəsi, biz bir siyədə qoyaq. Gözlüyün. Burada gözlüyə. Gözlüyün görə nədir? Ara gəlir. Analar qəbula yazılır. Analar qəbula gəlməsini. Qoy oradan deyir, xəbər bilək ondan sonra. Biz iki gün bundan qabaqda, bax bu svetofordan o tərəfə qoymadılar prezidentin tərəfindən getməyə bu valideynləri. Biz iki gün bundan qabaqda aksiya eləmişik. Niyə icazə vermədilər bizimlə getməyə? Belə bir söz demirlər, deyək ki, qəbul yox. Və sizi bıraxmırlar burada bu sonra? Qarajlarla formada gələnlərin hamısı prezident aparatının polis işçiləridir. Onları göndəriblər ki, onların heç birini yaxına buraxmayın gəlsinlər. Amma oradan yuxarıdan yer, burada da eyni söz, eyni mövzu. Əmir gözlüyü kimdənsə də qəbula da əmirlə gedirik. Ki, icazə versinlər, biz qəbula gedirik. Yoxsa bizi qəbul eləyən yoxdur. Qardaş, mən qəbula girən deyiləm, mən başına gəlirəm. Şunlar da var. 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 Şunl
biz müradiyyət elədik, xayiş elədik, millət elədik, baxmadılar, indi də tələb eləyirik. Siz tələb eləyirik, kimə lazımdır, kimə lazımdır, qurğu quranlarım, oyun oynayanlarım. Haydi səni xərəkətlərini, örgətdilər, saldılar ortalığa, öldürdülər, onlara bizim babalarımızı. Mən babam gəncə varmış, nə tərməyən babam tuta bilər. Mən babam sola kəndi olur, nə tər tuta bilər onu. Gətər, niyə subut eləmir? Niyə subut eləmir? Mənim uşağımın günahını subut eləsin. Mən tək ana qalmışam, atası öldü. Mən tək damların altında qalmışam, mən babamın günahı yoxdur. Mən istəyirəm, mənim uşağımın günahını subut eləsin. Mənim uşağımı günahlandırmaz, mənim uşağım siqaret çəkmir. Türmət çəkmə sonra mənim uşağım siqaret çəkir. Mənim uşağımı nə gər, öydə, qumbarası, gülləsi olsaydı, şövbəyə gedəndə onu oradan itirib gedərdi. Mənim uşağıma parmağı sal, gətirməyəm, əmək gülə qor, onunla mənim balamı günahlandırma. Silah, mənbəyi bilinməyəm, hər şey mənbəyi qəşək bilirsiniz. Silahın haradadır? Sumqayıtda silah satırdılar, mənim uşağım gev silah alırdı. Deyir ki, nə deyir, mavin. Ağcənətlərin mavini, deyir bəlkə küçədən topub, deyir qumbaranı. Küçədən qumbara tökürlər, mənim uşağım qumbara qapaq. Neyir mənim uşağım qumbara? Mənim uşağım namaz qılan, oruç tutan, bir qarşı kəni taftalamayan, neyir qumbaranı? İki körpə uşağı qumbara qapaq. Gör nədər səviyyəsiz tanışırlar. Küçədən topub, deyir. Nə gözlüsün? Onda bir cavab qalın. Müşfiq qalim, nə oldu indi? Bizə bir cavab verir, nə oldu? Yarım saatdir biz burada qışqırbağı salırıq, yarım saatdir. Yox, gedir, onda yolu gedirik, yolda maşınla qalırıq. Qəbul eləyib ki, nə eləyir ki? Qəbul eləyib, nə eləyir? Qəbul eləyib, nə eləyir? Gedin. Haa, başımızın altına yastığı qoyur, gedir. Nə eləyir qəbul eləyir? Hazır kömək eləyir. Bir, belə özümü öldürürəm. 22 dənə ahirətdən ki, xarışdır sonda. Bizi də döyər, o toxunlarla gəlirlər, bizi döyüsünlər, döyüsünlər, indi bizi döyüsünlər. Onda buraxma qeydə sözümüzü deyək. Mənim nəvəm, üç körpə nəvəm var, qız balası. Atasıların məktəbəni də görmədi. Kisiyi birinci sınıfa gedir, bir də nali boya. Onların gözü yolda qalır. Bizim uşaqlarımızı buraxsın, qoy gəlsin ataları, balaların üstünə. Bu yeni ildə onlar da sevilsin. İl yarımdır bu yollarda qalmışsın. Günahını subuta yedirsin, mən o sarmadım, çəymirəm, gəlmirəm arxasında. Mənim oğlumun günahını subut eləsin, mən bunu istəyirəm. Günahını subuta yedirsin. Görüm neylə, güllə ilə, qumbara ilə, mənim oğlumun nəşə ilə günahlandırmaq. Mənim oğlum varmur elə ki, görmür. Mənim oğlumun günahlandırmaq. Özür istəyirəm, deyəm. Başda olmaq. Kişini gətir, qulla, bura olmaz. Siz anaları, Biz vətəndaş qəbul eləmirik. Biz icazə verib birimiz gedək ora. İcazə yoxdur da. Niyə yoxdur? Niyə yoxdur? Yox, icazə yoxdur. İcazə yoxdur. Hər hənin özündə vətəndaşlar deyir. İcazə yoxdur. Vətəndaşlar deyir. Bu icazə yoxdur da. Bu icazəni kim verir? Bu icazəni kim verir də? Göz göz zəhmət olmasa, sakit. Sakit gözlüyüm. Sakit gözlüyüm. Biraz səbirli olun. Deyəcəyik də sakit gözlüyüm. Niyə qışqırırsınız? Sakit gözlüyüm. İkinci gündə biz sizə qulaq astıq düzdür. İkinci gün qulaq astıq başqa bir şey eləmədik ki. Bəli. Və bu gündə? Bu nədə ailələr üçün Gəncədən durublar gəliblər. Pulları var bunları. Səbirli olun. Səbirli olun. Səbirli olun. Səbirli olun.
200 manat pensiyona iki uşağa baxmalıyam. Biri daha çaparmalıyam. Uşağımın yanına getməliyəm. Yeni vaxtdan bura gəlməli. Bura yığılan 200 manat pensiya alıram. Gözlüyün gözündən gözlüyün. Bir 6 aydır gözlüyürüm biz sizi. Bir il 6 aydır gözlüyürüm. Bir il 6 aydır gəlinim xəstə düşüb. Leykoz xəstəliyinə tutulub. Ali təhsilli uşaq. Siz bu anaların qabağını nətər belə kəssiniz? Onların ahından qorxmurlar. Uşaqlarınız, bacınız yoxdur. O cavan gəlinlərin ahından. Bu bacarlarına. Bu günlər burdan getməyəcək. O qəbula gelməyəcək. Buradan heç bir bacın heç yana gəlməyəcək. Cavan gəlinlərimiz ərsiz qalır. Onlar əmr verir də. Deyir, yaxınlaşın, yaxınlaşın. Buyurun, siz varsınlar, çatlan olsaydı gəncə, çatlardır, gəncə də danışırdır. Bizi ora getmək lazımdır, başa düşürsünüz. Bəsdirin də. Niyə tutmuşlar Yunisi? İl yarım axtarışda olub köyə Yunisi. İl yarım axtarışda gəlirdi Yunisi. Niyə tutmurdular? Ya bu polis var idi, siz niyə tutmurdunuz Yunisi? İl yarım Gəncədə gəlirdi Yunisi. Əlim halkı insanları belə sizə gətirmiş sizi. Hələ indi deyirsiniz, sizin uşaqlar Yunisi gizlədib, Yunisə dayaq durub, Yunisə iş düzüb qoşub. Hansı ki düzüb qoşub, mənim oğlum getdi Yunisi görmüyor. Kim yoxdur? O gedirdi, yarmaq çəkib, Yunis hər yerdə gəzirdi. Yunis xəbər verdi də. Getdi Yunisi, xəbər verəni tutub salmışsınız polis içəri. Çürüdürsünüz orada polis. İndi nə yaxşı gəlib tökülürsünüz. 2017-ci ildə Yunis Gəncə polisini vuranda gəlib tökülədiniz, vuraydı, tapaydı zorla. Bu qədər analar, bu qadınlar küçələrə düşməzdi. Onun da miting və aksiya olacağını hamısına deyilmişdi. Bütün sosial şəbəkələrdə var idi. Niyə qarşısınlarmaz bu analar bundan göz yaşlıdır? No, bəli. Bəsdirin. Vicdan olsun, namus olsun, qeyrət olsun. Bu, Azərbaycan xalq bu, bu anaların, bacıların, cavan gəlinlərin qeyrətin çaymalıdır. Orada yatan oğullar heç vaxt bu anaları, bu yoldaşları küçədə yerməyə belə qoymurlar, taksi ilə gəzdirən oğullar olublar. Amma bu ünlər olan anaları, arvatları küçələrə düşüb. Siz kim şərəfsizlərin, şərəfsizlərlə üzvə-üz qalıb bilirsiniz? Bəli, bəli. Siz kimsiz ki? Kimsiz? Siz bax bu vətəndaşım, vətəndaşım gələn əzərlə olsun. Öz xalqımızda, öz yerimizdə, öz yurdumuzda bizi qəbul eləyən yoxdur. Ta bu məmurlar nəyə oturur? O bəsdə bu vətəndaşların hesabına oturmuşsun. O yuxarıdan tutmuş aşağıya kimi şəhidlərin qanını bahasına vətvədə oturmuşsun. Amma bu ilə şəhidin ailəsində davranışınız da bakın. Elm olsun sizə. Mənim ərim... Yox, o nə tərqəb bu yerlər, belə şey olmaz. Tonlarla benzin verəcəsiniz. Eləsinlər, eləməsinlər. Biz bu ilə vuruşundan döyünün Qarabağda vuruşum. 20 yanvarda mənim yoldaşım 13 kişi hərindən küllü miqdarda pul yığıb gedim o Paşa Zadəyə. O Paşa Zadəyə təhvil verib gedib ki, xalqıma kömək olsun. Onun şey deyib, bizi bu günə salırsınız. Ha, özləri eləmirlər. Başını bütləyəcək. Çəkin silahını. İş adamlar var, pensiyonlar var, memurlar var, otururlar, pensiyonlar var. Presoda bilə-bilə fırlanırlar o pensiyonlar. Bir dənimdən yağlanırlar. Ama bizim şapanlar. Ay qadanam, prezidenti mən seçmişəm. Mən niyə düşünsəz verir? Mən niyə bir fayda var? Hamısı sizi yerlərinizdir. İndi nə bizi dəyəmir? Villalarda gəlir, yaşayırlar. Arxası var, yenə seçim olacaq. Onda mən gedib səs verəcəm. Məni kimi bu boyda vadidən heç kimə səs verməyəcəm. Nə də zavallar verməyəcəm. Hamımızı qoldanadımızı qırıb. Mən seçdim o prezidenti, mən. Bu da prezidentim artıqlar. Hər bir vatandaşın prezidentiyəm. Xeyr, heç bir bu boyda vadidən heç kimi prezidentidir. Gəlsin də, gəlin. Nə olur vatandaş özündür? Mehriban xanım gəlib Gəncəyə. Getdim ki, ay Mehriban xanım kim orada duran. Dedim qəbul edirsin də, biz gördüyümüzü deyək. Niyə qəbul eləmir? Oradan ora gedir, oradan ora gedir. Və bu Gəncənin zulüm çəkənlərin üçünü sada qəbul eləsin. Bıraxın da ətraflarını gəlsin ailələrinə. Nə istəyir? Yoldaşlar nə sahib olsun? Məhli istəyir. 28 yaşında gəlin mən nə qəbul eləsin? O boyda madde özümüzü deyək. İçinə saldat böldürə o. Səhər oradan atıb verəcək o ölkədə. İçinə saldat böldürək. Sən atasın tanımır. Terör edirlər evlatlar da bitirmədə. Heç olmasa uşaq atalar sözə baxdığı kimi, atalar uşağı eşitdiyi kimi, biz dəncimiz də bizi eşitməlidir. Bizə dayaq olmalıdır. Bizim bağlarımıza kömək olmalıdır. Biz onların şimdi bu qədər ayaqlarına qaldı ya. Biz bizi tupinka ilə döyərlər. Başqa bir dövlətdə nəsə bir iş gördüm mü? Bəli. Orada mütəmadi şəkildə işgəncə verilir. Siz yenicə, bu yeni seçilən ombudsmana rəhbərliyinə müraciət etmisinizmi? Təzəlicə, bəli, təzəlicə eləmişəm. Düzdür, hələ oradan xəbər gəlməyib. Amma bu bir il altı ay ərzində məktubları yəni gətirməyə
gətirmək istəmədim. Yəni bir il 6 aydır biz bax buralara hər bir yerə məktub yazmışıq. İşə baxılacaq, baxılacaq, baxılacaq. Baxılır bir il 6 aydır bax biz bu küçələrdəyik. Məktub yazırıq. Bir il 6 Həyat yoldaşlarımdan da gəlirlər. Yəni, olmadığında, yəni, bir dəfə birimizin sözünü eşitliyən şəkildə, yəni, onları məcbur edir. Məhkəmədə ifadələrini təksib edir. Məhkəmə olmadığına görə, birinci məhkəmə ayın 7-sində olduğuna görə ifadələrini təksib edəcək. Vəsadətlərimiz qəbul olunmur. İkinci gün biz baş prokurorda olduq. Deyir ki, bizə prokurorluğun nümayəndəsi vəsadət verir. Axı, vəsadətlərimiz qəbul olunmur, bir məhkəmədə verir. Bu qədər ailənin verdiyi vəsadətlər məhkəmədə qəbul olunmur. Bizim verdiyimiz vəsadətlər məhkəmədə qəbul olunacaq. Ona görə heç verdikləri vədlərə inanmıram. Bizim uşaqlarımız ayı kəstirib gedir, ayı kəstirib gedir. O cürə hüquqşünas gedib sədələkdə satıb çoxdur. Ayı kəstirib gedir. Ayı kəstirib gedir, oxuyur. Harici ölkədə oxuyur. Sədələk üzərəm gəlçəmək, qarşıçdır, qarşıçdır. Problemimizi deyək. Biz Azərbaycan vətəndaşıyıq, ayrı ölkədən gəlməmişik. Biz nə istəyirik qadan alın? Biz sözümüzü deyirik. Heç olmasa. Gedək sözümüzü deyək, çıxaq da burdan alaq ki, əgər Azərbaycan vətəndaşıyıqsa, prezidentimizin iqamətgahı da oradırsa, prezident də deyir ki, bütün çıxışlarında mənim vətəndaşlarımı incitməyin, mənim xalqımı incitməyin. İncitməyin, gedək qoy sözümüzü deyək, kimsə qəbul eləsin. Yox, təbii ki, niyə qəbul eləmirlər ki, biz Azərbaycanın vətəndaşı da ölürük. Dəfələrlə qəbul eləyib. Nə olsun, ey Sadiq müəllim, dəfələrlə eləsin. Araşdırmaya göstəriş verilib, indi də baxılır təkrar. Hər dəfə də eyni sözü deyir. Bir il beş aydan təkrar araşdırma gedir, araşdırma tutarmadı. Əgər araşdırma gedirsə, qoy vəzifədə olanları araşdırsınlar. Ay, nədən mərdaşlar sizi qəbul eləyir? Fuad Ələzgərov! Fuad Ələzgərov! Yenə eləmədi! Yenə eləmədi! Mən sana qışqırıram. Deyirsən qəbul eləyir, Ceyhun qəbul eləyir, Ceyhun istəmirəm. Fuad Ələzgərov bir tələb edir. Dəfələrlə qəbul olur. Fuad Ələzgərov qəbul eləyir. Yox, elə dəfələrlə. Fuad Ələzgərov hər yerdə eləmədi. Sakin Qaranov, biz televizorda Mən sən nədər danışıram, sən də iləsən. Sən bilirsən, sənin səbirləri yarın. Siz deyirsiniz, araşdırma, araşdırma. Kirlik 5 ayda qutulacaq. Mən səni xaric edirəm. Dərindən. Məmur olmadırsan, həkəmə sarılıq göndərsin. Dərindən araşdırsın. Eldar Əhmədov qəbul eləsin. Fuad Ələzgərov qəbul eləsin. Niyə qəbul eləmir? Dərindən araşdırılsın. Məktub yazırıq, telefon eləyir şey. Gəl baxın, səni qoblayıb göndərmə. Düzgün araşdırma getmir. Olmaz axı, düzgün araşdırma var mı? Vətəndaşlar, deməli, biz qəbul eləmədilər. O zaman da sən üçün, bugün də eləmədilər.
Haram eləmədilər. Şah deyir, durur deyir ki, siz Allahdan qorunmusunuz, başınızın üstə Allah var. Nə qorunmusunuz ki, Allah sizin bəlanızı verə? Onların Allahı yox. Estağfurullah, Allah sizi. Sabuntu məhkəməsində mənim oğlum qalxdı, dedi ki, möhtərəm hakim, xahiş eləyirəm, mənim sübutumu ortaya çıxar. Mən nə eləmişəmsə, mənim günahımı ortaya çıxart. Mən bilim ki, mən bu günahla yatıram. Mən bununla günahlandırmışam. Kameralar gətirir. Axı bu uşaq dəqiqə yalanla qoxulan qoydular, hə. Uşaq səndə olmayıb ki, dəfə kəndə olsa bu şey gətirirsən, cinayət gəlir. Belə şey olur. Kameralarını döyürmüş. Nə çıxartdılar o kameraları? Düzgün baxın, kameralar. Düzgün baxın. Dörd tane polis gibi döyür, uşaqları çıxır, üzlərinə su verirlər, ayırdılar, bir də döyürlər. Öz balanızı gözünüzün qabağına gətirmişsiniz. Qanına qaltan edirlər. Bir vətəndaş olaraq söz tapa bilmirəm ki, yəni bir səbəbi olar ki, prezident aparatı bu boyda insan işləsin, bu boyda məmurun şəriyyət Azərbaycan vətəndaşının problemi olsun, ancaq qəbul eləməsinlər. Mən buna söz tapa bilmirəm uşaq. Ayıldım deyir. Bu nə deməkdir? Tualetin qabağında olur. Ayıldım ki, tualetin qabağında. O qədər böyükdür. 10 dəqiqə səbir olun. Səbir, gəlin evdə onların balalarına cavab verin, görüm səbirini satacaqmı hər gün? Yox, biz istəmirik də başqa yerə gedək. Yəni, dövlət qapısıdır, dövlətimizə sığınırıq. Dövlətə sığınırıqsa, dövlət bizim dərdimizə şərik olmalıdır, dərdimizə qulaq asmalıdır. Hara gedək? Əgər dövlət qapısı bizi qəbul eləmirsə, onda gedək ayrı yerə. Ona da razısınızmı? İstəyirsiniz günü gündən o qeyri təşkilatlar axsın? Gəlin, gedək Ədriyana Hazirliyə. Yox, mən getmirəm. Ədriyana Hazirliyə getirir. Çünki Ədriyana Hazirliyə də eyni senarini bizi qəbul edirlər. Dəftərin uşağını qoyur balaca xətlərlə yazır. Heç o xətti heç kim oxuya bilmir. Biz uşaq döyürüz. Bizim hamımız, əksəriyyətimiz ali savadlıyıq. Əksəriyyətimiz ziyalı aləyik. Bir il, beş aydır bizim başımıza alladı gətirib bu yönü çıxardırlar. Yaxşı olacaq, yaxşı olacaq. Nə yaxşı olacaq? Sabah məhkəməmizdir. 7 il ona iş verir, bindən belə nə yaxşı olacaq? Günahsız yerə 7 il iş verir. Yox, biri var günah eləyə, gedək günahının cəzasını çəkək. Biri var, mənim evladıma 18 il iş verir. 18 il 2 gün ömrüdür. Mən 30 il evlad saxlamışdım ki, mən verim bu qulluq elədiyim dövlət mənim balamı belə eləsin. Mənim vətəndaşlarımdır mənim arxamda duran. Ailəmiz üçün Azərbaycan partiyası var. Gətirib o partiya biletlərini tullayacaq prezident aparatına. Nə edirəm mən o partiyaya? Tam hansı partiyanı üzvsüz qeyd etdiniz? Yeni Azərbaycan. Ona görə bu gündəyik. Dövlətimiz bizə verdiyi hörmət budur. Qiymət budur. Biz nə istəyirik dövlətdən? Deyirik, günahkarlar, əsl günahkarlar tapılsın, cəzasını alsın. Bizim günahsız balalarımız azad olunsun. Yazığı vaxt bu boyda olmaz. Biz nə istəyirik? Biz nə istəyirik ki? Kəncət verirlər, onu çəkib oxumurlar. Zeynəb xanlar o da xaricdə gəlir. Astəfən Azərbaycanı. Deputatdır güya. Gözlə.
Mən gətirəm toxuyuram. Bu da yaxşı. Evdə bir şey yoxda donur axı. Biz də analar. Mən sizi başa düşürəm. Sizin də ananız var elə. Gəncədən gəlmiş. Və biz indi onu çəkib bu gedib görüşü sizin işiniz. Və biz uşaqlarımızı gəlmişik. Nə vaxtı biz burada görsəniz onları. Yüzümlə də rəhbəri. Şəkərlə rəhbəri. Necə gəncədə 10 dəqiqə deyib, bu yarım saat. İşdən çıxmamağa görə gəldilər uşaqların üzünə tutdular, həbs elətdirdilər. Elə də burada duran bu cavanların hamısı işlərindən azad olmasın. Niyə gəlib kəsdirirlər qulağını? İmkan vermirlər ki, keçəsək gəlirlər. Orada olan haqsızlıq buradadır. Eyni şey, hara gelsən eyni şeyə təkrar qarşılaşırsan. Oradakı şərəfsizlər işdən çıxmamağa görə gəldi ilk uşaqların üzünə tutdular. Hala ki, orada olmayan sonra. Yusuf'un da var orada. Hayır, hasta değil. Bu otursun ki. Hasta değil. Otur, otur, otur. Özüne alabilir ama. Yakında diyor. Yakında. Bakmasınlar günahına, bu kadar şerefsizlik eylemasınlar. Günaha bakmasınlar, çünkü halk kalkınca değil. O kalkışların kim seçip, halk seçip. Niye bize diye durmur? Neyi yiyecekler, o vezvet var o. Gel toylarda okuyup pul kazanasın da. Halk açsın, halk eliyor ve onları halk açsın. Halk eləmiyib. Sayla gəl xalq eləyir. Kim eləyir? Pullu kişilər eləyir. Hə, pullu, orası düzdür. Bu hardan gəldi? Xalq eləyir. Nə xalq eləyir? Hamısı pullu kişilər eləyir, de. Hamısının dalında qurlar, məmurlar, məmurlar. Sinasız yerə içəri yapar. Tamam, görsədir Abdullayev, bəli kimlərdir? Arvadlar da kef eləyir. Onlara necək bizə? Uşağa baxsan bahçəyə qoymağa 200 manat pul istəyir. Uşaq bahçəyə getməli deyil. Elə bilirlər ki, cəmaat yatıb bir qulanda 5-5 də bilmir. Hamı, millət bizi kimi cəmaat. Hamını 300-lü qəşək bilmir. Kimlədir, kimlədir. Yalandan bu qoldan. Həmur var. Bir dənə Azərbaycanda olmuş qalır. Məhdud Azərbaycanda. Məmurların uşaqların tərbiyyəsi sənin nəslində yox. Sən ola sən. Şərəfsizsən, mən nəslimi tanıyırsan. Məmurların uşaqların hamısını mən tamamlayıb artıq halam. Xalam müharibədə 45-45-də xalam tank alıb verir. Dövlətə tank alıb verir xalam. Deputat olur. Xalanın axırı olaydı. Şair, yazıcı, həkim, profesor. Qardaşım, həkim olub. Neçə illərdir. Qardaşım, profesor olub, nə qədər uşaq tərbiyə eləyib, hara gedirsən qardaşımın tələbələridir. Mənim nəslim budur. Ən balaca, nəslimin ən balaca nümayəndəsi mənim oğlumdur. O boyda ali təhsilli, tərbiyəli, qanacaqlı, mərfətli. Gətirib onu eləyiblər terrorist. Mənim nəslim, gör ki, məmurların uşaqları tərbiyəlidir, bizim uşaqlarımız tərbiyəsidir. Allah onun belasını versin, versin. Bizim uşaqları belə eləməlidir ki, onların uşaqlarının evi örtülsün ona. Hə, evi örtülsün. Onların uşaqlarının evi örtülsün. Bir para özünü öldürməyin. Bu Azərbaycan belə gəlib, belə də gedəcək. Elə səhər metroda uşaq eləyir. Gəlin, gəlin, gəlin. Axlaşın. Azərbaycanda heç qapaq. Yox, qurban olun, nə istəyirəm mən? Azərbaycandan mən heç nə istəmirəm. Balamı versin, mən Azərbaycandan heç nə istəmirəm, heç nə gözləmirəm. Balamı versin, götürüm. Nədir, vətəndaşlıqdan da. İmtina eləyim, balamı götürüm, çıxım, gedim, başqa ölkədə yaşayım. Balamı versin, heç nə istəmirəm. Ermənistana. Heç nə istəmirəm, heç nə istəmirəm. Mən Rusiyada yaşamışam 25 il. Gedim, çıxım, gedim, vətəndaşlığından imtina eləyim. Balamı götürüm, gedim, başqa ölkədə yaşayım. Azərbaycandan mən heç nə istəmirəm, bura balamdan başqa. Nə var, nə pul, nə devlət, heç nə. Heç nə. Ta yandığından bilmirsən nə deyir. Bizi kim eşidir? Bizi gedirir, bizi qəbul eləyənin yanına. Yəzə görək bizi hansı qapını döyürük, bizi qəbul eləmirək. Bizim qəlbimizə qulaq asan yox ki. Tələbiniz nədir? Tələbiniz. Şanlı azadlığı. Haqq
Haqq ədalət. Haqq ədalət. Düzgün araşdırma. Biz Azərbaycan hazırıyıq. Biz Azərbaycan millətiyik. Bizə kömək eləsinlər. Bizim günahsız balalarımı azad eləsinlər. Bizim balalarımızın günahı yoxdur. Biz bunu istəyirik. Biz bunu tələb edirik. Mari heç nə yox. Prezidentimizə tələb edirik. Xahiş elədik prezident xahişimizə. Yenə xahiş eləyirəm. Yenə yalvarıram. Mənim balamın işinə düzgün baxılsın. Tələb edirik ki, bizim balalarımızı azad eləsin. İşdə düzgün baxsınlar, haqq ədalət baxsınlar, qanunla baxsınlar. Ölkənin qanunu var, amma hansısa məmurların ucbasına qanunsuz idarə olunur. Elə olmaz, biz bir ilgiyib də aydır. Bakının küçələrindəyik, türmələrdəyik, yollardayıq, belə olmaz. Biz də əziyyət çəkirik, biz də bala həsrəti çəkirik. Biz də istəyirik bu əziyyətimizə son verir, son qoyuruz. Ara heç bir şey istəmir, nə istəyə bilərik? Bilmirik yeniyə verək, bilmirik dərmana verək, bilmirik əlinin pazarına verək, bilmirik boğazına verək və biz nə varıq, neyiniyək, ara gedək, dərdimizi kimə deyək? Xəstə atası var, xəstə anası var, iki körpə uşağı var, biz o uşaqlara baxa bilmirik, uşaq atasını istəyir. Uşaq ata nə vazif istəyir, uşağın, o uşaq indidən atasız böyüyəcəksə də, o uşaq nə olacaq, savaqsız bir o uşağın hərbi hükməni zikləyə var, vəfəni. Vətəni qorumaq var və belə kim razı olar ki, uşaq gəlsin, belə bir vətəni qorusun. Olmaz. Medallar alıb, mənim Azərbaycanımda, mənim uşağıma bandit eləyiblər.
mən vətənə layiqli uşaq böyütmüşəm. Uşağım eləyiblər bandit. Heç kim anadan bandit doğulmur, oğlu doğulmur, cinayətkar doğulmur. Hamısı şəraitdən olur. Mənim uşağım heç bir bandit işinə məşğul. Nəfər eləmək lazımdır. Ona örgəli olaraq, təhsilləri açılandan örgəli vətən bizə xidmət etən xidmət edirlər. Nəfər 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 xidmət eləmək lazımdır. Nəfər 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 olmaq lazımdır. O şeyləri örgəli mənim oğlum. Heç vaxt mənim oğlum. Mən canı yayım verəm. Canı yayımdır. Mən saxlayamaram. Gözdün görək nə ilə bağlıdır? Nə, hər şey ilə bağlıdır. Gəncə hadisəsi. Bildin, başa düşdüm, nə ilə bağlıdır? Gəncə hadisəsi. Uşaqlarımızı çürüdürlər türmədə. Şikayətimizə baxan yoxdur. Şikayətimizə baxmırıq, bizim də aparatını gəlir. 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 Bismillah. Gözdün, bir dəqiqə də xahiş edirəm. Gözlüyün bir dəqiqə. Gözlüyün söhbətə götürün. Amerika səhbətə götürün. Gəlin, basın gəlin. Gözlüyün zəhmət olmuşsun. Bak görürsünüz. Azərbaycan vətəndaşı. Görsənə gedir, qarşımızı kəsirlər. Qoymurlar bizi. Gözlüyün, gözlüyün. Nə ilə bağlı? Bismillah. Vətəndaşlar nəyə görə saxladınız orada? Məlumat verin aşağı. Bir də aşağı üçün xahiş edirəm. Aşağı. Elçin Amerika səfirliyi. Amerika səfirliyi canlılar. Amerika səfirliyi canlılar. Yox, anladım, heç nə. Düz deyirsən. İndicə prezident aparatına gəlmişik. Hara gedək, neçə dəfəndir gəlmişik, götmüşük bizim sözümüz. İndi bizi heç şəhərim almırlar, ayol. Qurban olaraq. Hara müraciət edirsiniz? Prezident aparatından gəldik. Bizim dayaq dövdük. 3 gündür bizi qovurlar. Biz kimi hara getməliyik? 3 gündür bizi qovurlar. Hara getməliyik? Maşının altını özümüz atmalıyıq. Günahsız balamızı tutublar, içəri salırlar. Haqqını tələb edirəm. Mən evladımın günahsız olmağını tələb edirəm. Ay oğul, iki balası var evdə. Mən kəfimdən istəyirəm. Niyə çıxacaq? Təzik sərdim, 4 dənə təzik yərim anadınca. Nəyə görə evdən çıxım? Mənim evladımın günahı olmaya. Niyə tutub içəri salırlar? Nəyə görə nə günahı var bu yıxanım? Mənim evladımın günahını desinlər. Mənim evladım orada iştirak eləməyibsə. Mənim evladımın orada görüntüsü yoxdursa. Mənim evladımı nəyə görə tutub içəri salırlar? Günahkarlar havada gəzir, günahsızlar içəridə. Niyə? Nə səbəbə, nəyə yaxşıyıram mən bu ölkədə? Niyə yaxşıyıram? Mən bu ölkəyə qalıb nə ilə məliyəm? Narahat olun, səbirli olsun, səbirli. Mən öz yaşadığımız yerdir, gəlir, qəbul eləmirəm. Kim mən bizim bu dövlətdə yaşama haqqımız yoxdur? Kim? Özümüzə tapmaşın lafını öldürək. Bir dənə prezident bunu qəbul eləmir. Bir çəpləri qəbul eləmir. Zakir Qaralov qəbul eləmir, Rüstəm Müslümov qəbul eləmir, Eldar Əhmədov qəbul eləmir, Fadil Əsgərov qəbul eləmir. Kim qəbul eləyir bizi? Bu məmuru harada olur. Kim eləyir bizi? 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 Kim eləyir bizi?
Vətəndaşlara nəyə görə icazə vermirsiniz ki, qabağa geçsinlər? Cavab verin. Düz söz danışa bayib olur. Əməlinizin səbəbi deyil də. Vallahi düz söz danışa bayib olur. Ona görə ki, bizim uşaqlarımız şərləri gətirəcək. Uşaqlarımızın haqqını tələb edəcək. Siz kim üçün çəkiliş edirsiniz? Baxın, biri daha. Siz kim üçün çəkiliş edirsiniz? Ya sən şey edin, ağzımın içində edin. Ged işinə məşğul ol. Sən ged işinə məşğul ol. Sən ged işinə məşğul ol. Sən işin mənim işimə müdaxilə eləmək deyil. Uzaqlaşdır. Əlvi çək. Bircə dəqiqə mən Ehsan Əlmə zəng edirəm. Bircə dəqiqə. Əlvi çək. Gözlə deyirəm. Bircə dəqiqə. Ehsan Əlmə zəng edirəm Daxili İşlər Nazirliyinə. Burax məni. Ya burax ya Ehsan Əlmə. Ehsan Əlmə mən zəng edirəm. Bircə dəqiqə. Bircə dəqiqə. Canlı yayımdır bu sizə. Bircə dəqiqə. Sizin mətbuat xidmətinizə mən zəng edəcəm. Bu canlı yayımdır. Mənim telefonum olmasa ehtiyac yoxdur. Mən sizin mətbuat xidmətinizə zəng edirəm. Libro telefonu. Sıf çək. O mən şəxsən məhkum libro telefonu. Hə, Nurlan. Hara gedir? Sən qəbul ol. Burada heç şey də, Amerika səfirliyinin qabağında güləşirlər məndə. Polislər. Heyvanı qaldı tutanda. Elə odur Gəncə şəhər Amerika səfirliyinin yanında. Gedir, gedir, səfərin üstə bir səfirliyi. Ha, ha. Narahat olma. Qulaq as gör nə deyirəm. Narahat olma. İndi qoy danışsınlar. Mən sizin haqqınızda cənab generala şikayət ünvanlayacağam. Siz özünüz də mənə təqdim eləmişsiniz. Niyə təqdim eləmirsiniz? Ay, bax gör, orada bir dənə su var sonra, ay. Ay, əşkə, ona dərman ver, ona dərman ver. Oturun, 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 nə eləsiniz? Stol bir dənə.
Qaldırmısınız, qolumuz çıxmısınız. Bax burdan düşürürəm. Vilayət Eyvazı o şikayətim var. Olmasa ki, oturacam daxili işlərin qabağında. İmini bas sizdən ötürü. Mən məmin də polisdir. Hamınızda yüksəkdir, hamınızda ictimailəşmişsiniz. Mən o formaya ən böyük hörməti yapmam oradan birinəm. Amma sizə görə mən deyə oturacam orada. O gözün göstərməlidir də o. Bak yox, heç problem yox, sığortası var, verəcəm, zorca, öz əlindən düşdüm. Mənim qolma dəydi, desin. Eybi yox, çalışdım. Suqurma keçirdi. Baş çıxan yoxdur, suqurma keçirdi. Sələcəni suqurma keçirdi. Tez oldu. Açıldı. Açtı.
Aslında bir şey değil. Aslında derman kızlık var. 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 Ay al, sıkma. Bizi bu derde salalım, belasını verin. Allah'ım. Sen diyorsun, sen çek. Bir tane nefes al, bir tane nefes al. Anaları görürler. Ah, Ella. Ah, çamış. Öyle sıkıftı, dışarı fıkıftı. Buradan sıkıftı. Ağzından bağlayalım. Bir yaş. Yandıran var. Yandıran var. Bir de hara geliyor.
sen hara gedirsin? Xatoş, oranı aç. Oranı aç, yolu aç. İllarımdır balam çürüyor orada. Balam, yaxşı, balam, yaxşı, balam. Yaxşı, balam, yaxşı, balam. Yaxşı, balam, yaxşı. Bizi bir de bakma, yaxşı. Gələ bilmirəm, gəlmirəm, baxa bilmirəm, nə gələrəm. Allahım sən mənə təzirin olsun. Bir az sakinləş, bu təzirin olsun.